Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Azərbaycan və Ermənistan liderlərinin oktyabrın sonunda Brüsseldə bir araya gələcəyini açıqlayıb, artıq hər iki tərəfə bununla bağlı təkliflər göndərilib. Anti-Azərbaycan mühitinin formalaşdırıldığı 5 tərəfli Granada görüşündən imtina edən rəsmi Bakı əvvəlcədən Brüssel formatında 3 tərəfli danışıqları dəstəklədiyini bildirib. Bəs sadəcə 7-ci dəfə keçiriləcək Brüssel görüşü nə vəd edir? Tərəflər sülh müqaviləsi imzalaya bilərmi? Sıradakı süjetdə bu barədə məlumat olacaq. Avropa İttifaqı Şurasının prezidenti Charles Michel Azərbaycan və Ermənistan liderlərinin oktyabrın sonunda Brüsseldə bir araya gələcəklərini açıqlayıb. Üç tərəfli görüşdə iştirak etmək barədə razılığa gəlinsə də maraq doğuran bir sıra məqamlar var. Michelin Azərbaycanı ittiham edən açıqlamalarından sonra rəsmi Bakı bu formatda danışıqlarda iştiraka lüzum görməyərək Granada görüşündən imtina etdi. Onu da qeyd etmək yerinə düşər ki, Granada görüşündə 5 tərəfin iştirakı nəzərdə tutulurdu. Azərbaycanın danışıqlarda Türkiyənin də iştirak etməsi təklifinə isə Almanya və Fransadan müsbət cavab verilmədi. Belə məqamda tərəflərin yenidən Brüssel formatına, yəni üç tərəfli görüşə getməsi rəsmi Bakının maraqlarına xidmət edir. Siyasi şərhçilər sadəcə 7-ci Brüssel görüşündə sülh müqaviləsinin imzalanması ehtimalının az olduğunu bildirirlər. Əlbəttə ki, bu dəfəki Brüssel görüşündə biz sülh müqaviləsi imzalayacağını gözləmirik. Yəni bunun üçün hələ şərtlər hazır deyil və bu sürətlə yəqin ki, sülh müqaviləsi imzalanmayacaq, ancaq müəyyən irəliləyişlər ola bilər. Ümid edirəm ki, bundan sonra nə rəsmi Brüssel, nə də Avropa İttifaqının əsas ölkələri, Fransa və Almaniya, Azərbaycana, deyək ki, Azərbaycanın tərkibindəki hər hansı bir bozona ilə bağlı əlavə açıqlamalar, şərtlər irəli sürməyəcəklər. Vətən müharibəsinin Azərbaycanın qələbəsi ilə nəticələnməsinə baxmayaraq, rəsmi Bakı keçən 3 il ərzində tərəflər arasında razılığın əldə olunması üçün saysız cəhdlər edib. Keçirilən görüşlərin faydasız olması, üstəlik Ermənistanın artan təxribatları rəsmi Bakının suverenliyini bərpa etmək üçün antiterror tədbirləri keçirməyə sövq etdi. Bununla da regionda yeni reallıqların əsası qoyuldu. Onsuz da masada məğlub olan tərəf olan Ermənistanın antiterror tədbirlərindən sonra hansı arqumentlərlə sülhdən yayınacağı sual doğurur. Hal-hazırda Azərbaycanın yetişdirdiyi vəziyyət tamamilə fərqlidir. Artıq Ermənistanın sülh danışıqlarına uymaqdan və sülh sazişinə imza atmaqdan başqa heç bir yolu qalmayıb. Bu istiqamətdə İrəvanın ən çox bəhanə etməyə çalışdığı separatizm isə yenə də Azərbaycan ordusunun qələbəsi ilə aradan qaldırılmış oldu. Azərbaycanın regionda sülhün bərqərar edilməsi istiqamətində atdığı addımlar bir daha sübut edir ki, rəsmi Bakı münasibətlərin normallaşmasında ən güclü tərəfdir.